Rusiya xarici işlər naziri ilə görüşdə Azərbaycanla Ermənistan arasındakı münaqişə ilə bağlı ATƏT-in miss qrupunun və onun həmsədrlərinin işini müzakirə etdik. Bunu ATƏT-in baş katibi xanım Helqa Şmid Rusiya xarici işlər naziri Sergey Lavrovla danışıqlarının yekunlarına dair birgə keçirdiyi mətbuat konfransında bildirib. Rusiyaya işinə davam etdirməsinə görə təşəkkür edirik. Ümid edirik ki, Rusiyanın Qarabağ nizamlamasında iştiraki davam edəcək. Hesab edirik ki, bu sülhə nail olmaqdan ötrü mövqeləri yaxınlaşdırmaq üçün yaxşı meydançadır. ATƏT-in Minsk qrupunun həmsədrləri ilə birlikdə Dağlıq Qarabağ ətrafındakı münaqişənin dayanıqlı həllinin tapılmasının asanlaşdırılmasına kömək etməlidir. Bugünkü görüşdə ATƏT-in dəstəklədiyi vasitəçilərin nizamlama prosesi ilə bağlı etimadın artırılması tədbirləri kimi məsələləri də müzakirə edəcək. International discussions which deals with the consequences of the 2008 conflict in in Georgia. Geydədəki atətin baş katibi Helga Schmidt Rusiya Müdafiə Nazirliyinin dəvəti ilə beynəlxalq təhlükəsizlik üzrə Moskva konfransında iştirak etmək üçün iyunun 21-24-də Rusiyada səfərdə olacaq. Nərmin Aydınqızı Baku TV